İmamlar deyir ki, irham abdekel cahil. Biz deyirik, mən alimem, filan şeyler bilirəm. İmam deyir, mən cahiləm. Mənim bildiyim həqiqətlərlə müqayisədə nöqtədir. Və o bildiyimi də sən mənə vermişsən. Mən anlamamışam, anlamazlıqdan eləmişəm. Allah deyir, bunu başa düşdün, etiraf etdin, mənə bu lazımdır. Mənə sənin tərz təfəkkürün, baxış bucağın və mənəvi halın lazım. Vəssalam. Biz gəlmişik bu dünyada həqiqətləri olduğu kimi görüb, onun dərinliyindən varaq, həqiqətini başa düşək və dünyadan köçək. Bilirsiniz, ölüm zamanı dillərə çox suallar verilir. Ölüm zamanı sualların hamısını ümumiləşdirib bir cümlə ilə ifadə eləsək, belə olacaq. Qiyamət sualı budur. Ömrü başa vurdum. Hərəyə bir ömür payı ayrılıb da, 50-60 il, 70 il, 80 il, 40 il, nə bilim, nə qədər. Bu ömrü sənə verdim. Qiyamət suallarının mahiyyəti bir cümlədə belədir. Nə başa düşdün gəldin, nə anladın? Anladığın qədər dəyər tapacaqsan. Anladığın qədər. Biz dünyaya anlamağa gəlmişik, başa düşməyə gəlmişik. Anladın mı Allah rəhimlidir? Nə qədər anladın? Bütün bu işlər bunun üçündür. Nə qədər başa düşdün? Adam var, heç nə başa düşməyib. Keçən dəfə deyirəm, yer kürəsi bir dənə dövrə vurur günəş ətrafına, bu özünə ad günü keçirdir. Hər il ad günü keçirdir. Amma heç nə başa düşmür. Bunun ad gününün mahiyyəti təbiət hadisəsidir. Bu böyümür axı özü. Amma Quranın dualarına baxın. Rəbbi zidni ilmən. Demir, mənim elmimi artır. Deyir, zidni ilmən, məni artır. Elm vasitəsilə məni böyüt. Duanın incəliyinə baxın. Hamımız tərcümədə deyir, Rəbbi zidni ilmən. Yəni, ilahi mənim elmimi artır. Amma duada budur, ilahi məni böyüt bildiklərim vasitəsilə. Adam çünki var, oxuyur amma böyümür. Oxuyur amma anlamır. Elmlə deyil, gərək yaşayasan, bildiklər və inanasan, anlayasan, başa düşəsən. İlahi, mənli qeyruk. Mənim səndən başqa kimim var? Əl-Əl-Əsəlamın Kumeyl duasındandır. İnanmısan buna, hə, düz deyə Allah var. Amma dostlarım da var, tanışım da var, cibimdə pulum da var, əlaqələrim də var, qohumlarım da var. Yox, bu olmadı. Mənli qeyruk, səndən başqa kimim var? Anlamadın ki, onda bəla ilə anladacam. Elə bir iş görəcəm ki, qohum da aciz olacaq, pul da, sərvət də, dost da ya nankörlük eləyəcək, ya vəfasızlıq eləyəcək, ya əlindən bir şey gəlməyəcək. Bunu özün anla. Anlamadınsa bəla ilə anladacaqlar. Çünki bu dünya mərifət mədrəsəsidir, təlim mərkəzidir. Biz anlamağa gəlmişik, başa düşməyə gəlmişik. La ilahə illallaha iman gətirmək budur. Yəni, mən heç kəsə səndən başqa söykənmirəm. Hamı acizdir, qüdrət sənin əlindədir. İnanmaq budur. Dua bu halı yaradır insanda. Dua bu sözləri insanın ruhuna təlqin edir. Eytiqad adama havadan gəlmir, xütbə ilə düzəlmir, xütbə istiqamət verir. Gərək edəsən, öz ruhuna təlqin edəsən bunları. Dualarla, əməllərlə, bu şəkildə insan öz bildiklərinə iman gətirə bilər. Allah deyir ki, əməl eləyə bilmirsən, dilivi tərpətməyə nə gəlib? Dua eləməyə nə gəlib? Gəl danış mənimlə, danış ki, danışdığına inanasan. De ki, dediyivə inanasan. İnan ki, başqalarına inandırasan. Mənim kimlərin problemi bir sünədədir, inanmadığım şeylərdən danışıram. Burada bir adam deyana ki, bunlara inanıb, görüb, iman gətirib, onun danışdığında görün burada nə fəza olar. Danışanlar ilk növbədə danışdığına inansın gərək ki, başqasına təsir göstərsin. Oxuyub danışmaqla düzəlmir, vallah düzəlmir. Bunların hamısını hamı bilir də Allah rəhimlidir. Amma inanmaq başqa şeydir, anlamaq başqa şeydir, ruhun dərinliyinə hopdurmaq başqa şeydir. İmam Səccadın bu duası təlimdir. Və stəslih bi qudrəti kəmə fəsədə minni. Mənim fəsadlarımı öz qüdrətinlə islah elə. Bəli, mənim işim xarab eləməkdir, sənin işini islah eləmək. Elə ona görə sən ağasan, mən sənin bəndönəm. Mən günahkaram, mən xətakaram, mən ancaq xarab eləməklə məşğulam. Çünki sən mehribansan, mənim səndən başqa heç kəsim yox. Allahın xoşu gəlir ki, biz onun qüdrətinə sığınaq. Və keçən dəfə dedi, bu qüdrətə sığınmağın ilk təsiri budur ki, insanda xof yaranır. Xof Allahın hansısa bir qorxunculuğundan qorxmaq deyil, əzəməti qabağında titrəməkdir. Necə bir dağa baxırsan, gözəlliyini görməyindən bir vahimə də gəlir sənə. O dağdan sənə indi ziyan gəlmir. Amma əzəmət, böyüklük özü insanda bir xof hissi yaradır. Allah da o qədər böyüdür ki, deyir Allahu Əkbər deyən bu xof ürəyimə düşsün. Bu çəkinmək pozitiv çəkinməkdir. Müsbət əhval ruhiyyədir. Bu çəkinmək insanı yerinə oturdur. İnsanı xoşbəxtlik yoluna istiqamətləndirir. Allahın xoşu gəlir ki, onun əzəməti qarşısında təvazökarlıq edəsən. Qanun belədir. Ya ondan çəkinəcəksən, ya başqasından. Allahın xoşu gəlmir.
Allah'tan başkasından qorxanlardan. Telefonla danışsan evdə, uşaq da sənə baxır. Hiss eləsə ki, səndən vəzifəcə yuxarı adamla danışdığın tonunda, adi adamla danışdığın arasında fərq var, o uşağın psixologiyasına, tərbiyəsinə ciddi mənfi təsir göstərəcək. Allahdan da nida gələcək, nə oldu səsin nazilləşdi? Niyə görə nəyindən çəkinirsən? Hörmətdirsə, ehtiramdırsa, hörmət insana aiddir. Hər kim olursa olsun. Kim olursa olsun, peyğəmbər kimi o qədər hamıya ehtiram göstərdi ki, axırda dedilər, bu nə sadə löf adamdır. Allah Quranda dedi ki, sadə löf deyirsiniz, amma onun beli olmağı sizin üçün daha xeyirlidir. Sizi örtbastır eləyir, sizin səhvləri üzə səbr eləyir, sizin xətaları üzə dözür. Çoxu cürət tapırdı, biri rəhimli oldusa, mütləq onun rəhmətindən istifadə edən adamlar olacaq. Kiməsə cürət eləyib deyə bilmədiyini buna deyəcəklər və məzlum olan əhl-i beyt ilə belə məzlum olub. Öz mərhəməti ilə, öz rəhmətlə davranması ilə. İnsan başqasını öz gözündə böyütdüsə Allah gözündə kiçilər. Hədislərdə var deyir, birinə elçi gedirsən sərvətinə görə Allah deyir, mən özümlə əhd bağlamışam ki, onu fəqir eləyəcəm. Çünki sən məndən qeyrisinə söykəndin. Axı biz bəzən Allahdan başqasına söykənirik, işimiz də düzəlir, bu lap pisdir. Bu o deməkdir ki, Allah səni belə qəbul edib, deyir, bu səviyyənin adamıdır. Nəzərin çəkib sənin üzərindən. Mən sizə bax bu şəkildə bunu çatdırım ki, ən zəif, xəstə bir adam var ki, ömrünün son günlərini yaşayır, qoluna girib qaldırırlar. Allahın izzətinə and olsun. Onun qədər zəifi biz, onun qədər zəifi. Əgər kimsə özünü o qədər zəif bilməsə, öz ayağının üstündə gəzdiyi vaxt, o tohidə iman gətirməyib. Sadəcə onun əlindən kimsə tutur, sənin əlindən hər dəfə Allah tutur. Onun da əlindən Allah tutur, orada vasitəli eləyir burada birbaşa. Həmin acizsən sən hər dəfə qalxanda, görürsən rükudan, səcdədən qalxanda nə deyir? Bi havlillahi və quvvətihi, əqumu və əqud. Bu qədər qudrətə iman gətir. Sənin Allahın qudrəti və quvvəti ilə qalxıb otururam. Namazda niyə bunu deyir təkrar-təkrar deyir? Bu elə-belə mübaliğədimi, yoxsa elə-belə təşrifatı sözlərdir? Xeyr, deyir, bu həqiqətlərə iman gətir. Hər dəfə namazda qalxanda ayağa bil ki, əlindən o tutub qaldırır. Mən demə, sən o xəstə qədər acizsən, Sadəcə onun acizliyi görünür, qolundan tutan maddi varlıqları görürsən, sənin qolundan tutan Allahdır hər dəfə.